Kənd təsərrüfatı fəaliyyəti üçün torpaq sahəsinin təyinatının dəyişdirilməsi asanlaşıb. Artıq mövcud tələblərə uyğun kənd təsərrüfatı təyinatlı torpaqlarda zəruri tikililərin inşasına icazə veriləcək. Dəyişikliklər Prezident İlham Əliyevin təsdiq etdiyi torpaq məcəlləsinə dəyişiklik edilməsi haqqında qanunda əksini tapıb. Yay və qış otlaqları ümumi istifadədəki örüş sahələri istisna olmaqla vətəndaş öz kənd təsərrüfatı təyinatlı torpaq sahəsinin təyinatını dəyişmədən tikinti işləri icra edə biləcək. Öz mülkiyyətində olan torpaq sahəsinin sahəsi 5 hektardan böyük, bir sərhəd massiv vahid sərhəd daxilində yerləşən torpaq sahəsinin 1% həcmində hissəsində təyinatını dəyişdirmədən kənd təsərrüfatı məhsullarının istehsalı və emalı, eləcə də bu istehsal və emalın təşkili üçün müvəqqəti personalın orada ehtiyacları ödənilməsi üçün torpaq sahəsinin təyinatı dəyişdirilmədən tikintisinə icazə veriləcəkdir. İşçilərin müvəqqəti yaşaması məqsədləri üçün yaşayış təyinatlı əsaslı tikililərin qurulmasına dair tələblərdə xüsusi qaydalar var. Burada yaşayış təyinatı dedikdə fərdi evlərin tikilməsi deyil, sadəcə qurulacaq müvafiq kənd təsərrüfatı fəaliyyətinin işçi personalının zəruri yaşayış məkanı otağı nəzərdə tutulur. Digər təyinatlı tikinti işlərinin aparılmasına icazə verilməyəcək. Yaşayış məqsədli ev tikmək üçün, fərdi ev tikmək üçün təbii ki, bu limitdən istifadə edə bilməyəcək. Eyni zamanda bununla bağlı bu təbii ki, nəzarət altında olacaq. Qurumların rəyinə uyğun olaraq, yəni ehtiyac meyarları qiymətləndirilərək bu cür tikililərə icazələr veriləcəkdir. Eləcə də tikintinin icazə verilməsi də təbii ki, Dövlət Şəhər Salınma və Arxitektura Komitəsinin, eləcə də yerli icra hakimiyyəti orqanlarının rəyi əsasında, icazə rəyi əsasında həyata keçiriləcəkdir. Kənd Təsərrüfatı Nazirliyindən o da bildirildi ki, dəyişikliklər müasir dövrün tələblərinə uyğun olaraq aqrar sektorun investisiya mühitinə adaptasiyası və uyğunlaşdırılma xarakteri daşıyır. Nərmin Məmmədhəsənli, Əli Cəfərov, Seymur Əmraslanov, Xəzər Xəbər.